Salam, hər vaxtınız xeyir olsun hörmətli futbol azarkeşləri. Bugün Gol TV'də AFFA U14 Liqası Səbail Qəbələ görüşü cavab oyunudur. Və mərkəzdən Qəbələ futbolçuları topu oyuna daxil edir. Bu oyunun ilk oyunu Qəbələdə keçirilmiş və Qəbələ 4-2 hesabı ilə qələbə qazanmışdı. Ümid edirik ki, bu gün də hər iki komanda qarşılıqlı qollar vuracaq və maraqlı idman mübarizəsi izləyəcək. Ömər qapıya o qədər də təhlükəli olmayan zərbə ilə yadda qalır. Komandaların heyətlərini sizə təqdim edirəm. İlk növbədə qonaq komanda Qəbələ. Qapıda 1 Danil Bayramari, 2 Nihat İsmailzadə, 4 Yusif Ağamirzəli, 5 Həsən Kərimli, 6 Ömər İsmailov, 7 Ömər Xasməmədli, 8 Elcan Rüssəmli, 9 Talih İbrahimov, 10 Xalid Soltanov komandanın kapitanıdır, 11 Vahid Babazadə, 17 Zamik Musayev, baş məşqçi Turxan Ümidli. Gəlin Səbailin bu cərmə zərbəsini izləyək, daha sonra meydan sahiblərinin heyətinə nəzər salarıq. Əli Musayev cərmə zərbəsindən topu oyuna daxil edəcək. Hakimdən işarə gəlir qapıya. Zərbə və top qapının üstündən keçir. Hakimləri dərhal sizə təqdim edirəm. Sənan Bayramzadə ona kömək edir. Mirnihat Seydov və Samir Cabbarov. Səbail niyyəti qapıda 1 Maksim Adamov, 5 Riyad Bakirov, 8 Yusif Kərimli, 9 komandanın kapitanı Əli Musayev, 10 Vidadi İmaməliyev. Qəbələ daha bir hücum qurmağa çalışır. Talih sol cinahdan bir rəqibini keçməyə çalışırdı, lakin 13 Toğrul Məmmədli, 15 Murad Abbasov, 17 Rəsul Qurbanlı, 18 Yusif İsmailov, 21 Məhəmməd Hüseynov və 22 Məhəmməd Hüseynli. Baş məşqçi İlqar Quliyevdir. Səbail hücumdadır. Kapitan Vahid sağ cinahdan Qəbələ komandası hücum qurmağa çalışır. Qapıya zərbə və top qapının yanından keçir. Üçüncüdən zərbə ilə Xalid Soltanov komandanın kapitanı topu oyuna daxil edəcək. Hələ ki qolsuz bərabərlik davam. Qapıya yox, Zamiqin zərbəsi alınmır. Daha bir Zamiqdən zərbə və bu dəfə də top çərçivə istiqamətinə getmir. Məhəmməd cərmə zərbəsindən topu oyuna daxil etməlidir. Azarkeşlər bu dəqiqələrə Səbaildən qol gözləyirlər. Səbail 2 top fərqi ilə geridədir. Hüseynli. Sənan Bayramzadə işarəsini verir. Hüseynli topa yaxınlaşır. İçəriyə doğru ötürmə və heç kim topa toxuna bilmir. Danil Bayramali. Outdan Səbail oyuncuları topu oyuna daxil edir. Yusif mərkəzlə oynayır. Məhəmməd istiqamətinə, Məhəmməd topladı. Və Qəbələ müdafiəçiləri Vidadi İmaməliyev. Vidadi sağa çəkdi və qayda pozulur. Yusif Vidadiyə qarşı Çobudun hakim artıq. Yusif Ağamirzəliyə sarı vərəqə göstərəcək. Vidadi isə bildirir ki, bəli, həkimlərin köməyinə ehtiyac yoxdur. Cərmə zərbəsini Məhəmməd Hüseynli. Üzr istəyirəm, Məhəmməd Hüseynov topu oyuna daxil edəcək. Məhəmməd topa ayaq, qapıya zərbə. Danil Bayramari əla reaksiya göstərir və ikinciden zərbə ilə Səbail futbolçuları topu oyuna daxil edəcək. Məhəmməd Səbail bu dəqiqələrə hücumlarının sayını bir qədər artırıb. Məhəmməd içəriyə daha bir ötürmə, qapıya zərbə olacaqmı? Yox, müdafiəçilər mane olurlar. Kapitan Talih sağla oynayır. Xalid istiqamətinə əks hücum qurmaq üçün əla bir imkan var, amma Qəbələ futbolçular artıq
Səba ilə geridə çoxalmağı bacarıb. Məhəmməd sağlı oynuyor. Rəsul Qurbanlı, Rəsul amma ikinciden zərbə. Səba növbət dəfə ikinciden zərbə ilə topu oyuna daxil edəcək. Bu dəfə də ikinciden zərbəni Məhəmməd Hüseynov yerinə yetirəcək. Görək. İçəriyə daha bir ötürmə və o qədər də təhlükəli olmayan qapıya zərbə və qapıcı yaxşı oynuyor. Daniel Bayramari əla reaksiya göstərir və görüşün ilk hissəsi başa çatır. Hörmətli futbol azarkeşləri qısa fasiləyə ayrılır. Bir daha vaxtınız xeyir olsun hörmətli futbol azarkeşlər, artıq ikinci hissə başladı. Ümid edirik ki ikinci hissədə maraqlı futbol izləyərik. İlk hissədə qapılara qol vurulmadı, amma qapçılar hesabın açılmasına mane oldu. Daniel Bayramari'nin ilk hissənin sonlarında bir möhtəşəm reaksiyasını sizin diqqətinizə çatdırıram. Və həmin zərbədən sonra artıq hakim ilk hissənin başa çatdığını bildirdi. Məhəmməd Hüseynlinin zərbəsindən sonra. Bu hesabla Qəbələ artıq 4-1 final mərhələsinə vəsqə qazanacaq. Əgər Səbail 2 gol vurub oyunu əlavə vaxta apara bilməsə. Bəli, hakim. Davam edir bu epizodda. Vidadidən ötürmə, Rəsul Qurbanlı, amma bir qədər qapıya uzaq məsafədən zərbə indirilir və Yusif Kərimov qola yaxın olur. Səbalı oyuncuları top oyuna daxil edir. Hörmətli futbol azarkeşlər, indi Yusif İsmailov irəliyə oynuyor. Riyad müdafiəçilər topu uzaqlaşdırır. Qəbələ sağ cinahdan hücum qurmağa çalışır. Əkbər Əzizli, Əkbər iti bucaq atdan qapıya zərbə, Maksim Adamov əla reaksiya göstərir. İkinciden zərbə ilə Qəbələ oyuncuları topu oyuna daxil edəcək. Əkbər Əzizli qola yaxın olur. Qolsuz bərabərlik hələ ki davam edir. Əkbər özü ikinciden zərbəni yerinə yetirir. İndi əla bir imkan var ki, Səbail oyuncuları sürətli şəkildə əks hücum qurusu. Natiq Qarayev. Natiqdən gözəl hərəkətlər. Mərkəzdə oynuyor. Yenidən Natiq istiqamətlə, amma out. Vahid Babazadə out atışını yerinə yetirir. Amma burada Qəbələ futbolçularından heç kim yox idi. Vidadi. Məhəmməd. İləriyə doğru tümə Qəbələ yaxşı oynuyor. Xalid Soltanov. Qəbələ əks hücum qurmaq üçün imkan qazanıb. Tali istiqamət, Tali bir rəqibini keçdi. Tali qapıya baxdı, zərbəsi Maksim Adamov. Əla reaksiya ilə yadda qalır. Yenidən Qəbələ futbolçuları hücumunu da Ömər mərkəzdə oynayır. Qapı istiqamətindən zərbə Maksim. Həsən Kərimdən gəlir zərbə. Adamov topu irəli vurur.
Səbayla qol lazımdır, amma ki Qəbələ oyuncuları topla daha yaxşı oynayır, amma qeyri-dəqiq zərbə. Artıq tədricən görüşün sonlarına doğru gedirik. Yusif geriye oynuyor. Yeniden müdafiə edilmiş. Səhv bu dəfə də Əkbər Əziz qapıya zərbə. Maksim topun qarşısını kəsir. Küncdən zərbə. Bu dəfə də Maksim Adamov əlindən gələndir ki, qapısını toxunulmaz saxlaya bilsin. Səbaylı futbolçular isə hələ ki rəqib qapısına yol tapa bilməyiblər. Küncdən zərbə. Xalis Soltanov yerinə yetirməlidir. İçəriyə doğru ötürmə və yox, qapıya zərbə alınmır. Top qapının yanından keçir. Out. Hörmətli futbol azarkeşlər, artıq görüşün sonlarına doğru gedirik. Oyunda qolsuz bərabərlik var, artıq əlavə olunmuş vaxt da başa çatıb. Yəqin ki, hakim bir hücum şansı da verəcək. Belə görünür, komandalar bütün güclərini ilk oyunda göstərdilər. Və bitdi. Qəbələ 4-1 final mərhələsinə vəsqə qazanır. Hörmətli futbol azarkeşləri, Qəbələ komandasını təbrik edirik. Səbayla isə növbəti mövsümdə uğurlar arzulayırıq. Hər iki komanda bugün yaxşı oyun göstərdi, amma rubrikaya sadiq qalaraq hər komandadan bir nəfəri oyunun ən yaxşısı seçirəm. Səbayildən bir nömrəli qapıcı Maksim Adamov, oyunun ulduzu isə Qəbələnin bir nömrəsi Daniel Bayramari. Bizə ayrılmış vaxt burada başa çatır. Sağ olun və ən əsas odur ki, sağlam olun. Gedərsə 5 dəqiqə 10 dəqiqə start. Burada şey var. Kulkaları, yanlış kulkaları.